Lekcija gremiza davam aştırımız örmətlik vətəndaş, birinci islağa. Şikimə 19-ci, 8-ci ayına 10-ci gün əbdiyə, şəmbə. Əndiki mazlumunda vətəndaş, Amerika qoşmi istatları, dövlət məhkimisi, Cungunun Amerika diplomatlarının uçurunu, aşkarlıqallığını, lükçək siyasi hakimiyyətlə xələdəqan işidir. Dəb görsətdim olduğunu xəbər 8-ci ayının 9-cu günü Amerika Avazdan Xitay Təl proqramı istəyilən qılında xəbər mündaq başlar. Washington Amerika Qoşmi İstatlar Dövlət Məhkimisinin bayanat səhətdən 4-cü günü muhbirləri kütüb eləş yeğənə də Amerika Avazdan Dövlət Məhkimisi daimi duruşluq muhbiri sual qoyğandı mündaq dedi. Cungo Şangal demokrati fəaliyyətçi ərbabları ilə görüşkən Amerika Cungo Şangalda demokrati fəaliyyətçi ərbabları ilə görüşkən Amerika diplomatlarının sürətlərini və onların xüsusi iş uçurlarını aşkarılır. Bu, lükçək siyaset, lükçək siyasi keçirin hakimiyyətlə qırzayışlar. Yəni, bunu okuyduk, sərtən tərəf aldım, keçirin vətəndaşlar. Cöngo, Şanganda, demokratik fəaliyyətçi ərbablar ilə görüşkən Amerika diplomatlarının sürətlərini və onların xüsusi iş uçurlarını aşkarlı və lükçək siyasi hakimiyyətlərinin qırzanışıdır. Ortaq vaz, bayanatçı, Amerika Qoşmi İstatdır, Dövlət Məhkimisinin bayanatçısı ortaq vaz, bundan görsək. Mən bundan hesablayımın, Amerika diplomatlarının xüsusi uçuyuri və sürətlərini, balıçaqlarının ısımlarını aşkaralar qatdıq alaqada bolqallıq. Hesablanmaydı, bəlkə bir lükçək siyasi hakimiyyət qıldığan işlər. Və bir məsuliyyətsiz dövlət qıldığan işlər. Cungunun şunda qılqallığını Amerika Qoşmi İstatlar Dövlət Məhkimisinin bayanatçısı Ortaqos tənqid qılıb. Cungu Taşqi İşlər Ministerliyi Şanqalda Turuşluq Vakalət Ordunun bayanatçısı mündaq dedi. Cungu Taşqi İşlər Ministerliyinin Şanqal Vakalət Ordunun məsulü 8-ci ayın 8-ci günü Amerikanın Şanqalda Turuşluq Konsulu Xanısı əməldarı bilən ciddi uçuruşub, mətbuatla xəbər qılgan Amerikanın Şanqalda Turuşluq Konsullarının Şanqalda Hongkongda, yəni Şanqal Hongkong müstəqilliği bilə şoğullanıdığan ərbabla olan kürüşkənlikigə alaqalar qatdıq fikir qıldı. Bu cümrü tərəbdə o. Alaqabalaşının bayanasiya, alaqabalaş xadimleri Azı Amerika Konsul Xanısı Şanqalın turistik kulağı ilə ciddi görüşdü deməkdir. Narazılığı və qarışdırdıq Allahını bildirdi Cungo hükümeti. Və Amerika tərəfdən bu işi uçuqda bir işini tələb qıldı. Cungo Taşqi İslam Ministerliyi bayanatında yəni Amerikada, Şanqalda, Hong Kongda Turistik konsulu xanı xadimlərindən xalqara qanun və münasibətlə prinsiplərə aykılı. Xanı xadimlərindən xalqara qanun və münasibətlə prinsiplərə aykılı. Şanqalı qalay müqallaşdırıcı unsurlardan dərhal çək-çigirə ayrı. Şanqalın işləri anlayışı dərhal toxuş doğrusuna əydəkçilik qıldı. Bu cüngu tərəf bayanatçısı meydanı. Bunadın bir mətbuatla bunda xəbər qılgan idi. Amerika Qoşmi Ştatlarının Şanqal, yəni Hong Kongda turuşluq konsulu xanı xadimləri Şanqalda öhdəçi ərbabla ilə görüşdü cümlədən. Bunun içində ataqlı siyasi fəaliyyətçi Huang Jipeng var idi. O şaşlı bir vaxtda Amerika diplomatının xüsusi işlərə aid uçurlarımı cüngu mətbuatları aşkarı. Amerika Dövlət Məhkəməsi bayanatçısı Ortaqos o dilo Ortaqos
o diplomatın ismini eğizge almadı. Ve yani kimden uçuru aşkarlandı bu doğru da birleme demedi. Ortak vas, Amerika diplomatları dünyanın her kaysı caylarda, her kanda erbapla olan görüşerdeydi ve görüşüldü. Cümleden öktüçülerimi bunun içi de, o ulanın hizmetiyi de görsün. Ortak üstün muşu abzası ki muşu pişkirdi, pişkiri hakikaten emliyetçen ve konkret yani akılgın muhafıkları koyuldu diyen hepsiyle karapyakınla dünyanın her kaysı caylarda. Amerika diplomatları, hatta Amerikalıklarımı her kıl ademlerle görüşüp bir vatıdan versin. Onun için ırkçılar var, siyancılar var, kişilik ve kopariyetçileri var, dert arzularını eğitildi Allah var, her ademlerle görüşüp bir vatıdan. Bu Katalini Şangan'da, şunu da diplomatlar, büyük gün nöbeti, büyük gün de Şangan'da, aşağıda kon tüküş bulu vatı değil ya hazırlıkçı. Kaltek böyle odunama işçilerinin beşini yerdi. Muşunda ehvalı Şangan'da, meyli amm olsun, meyli pahaliyetçi olsun, meyli teşkilat başlığı olsun, Amerika diplomatları yüzden erzin etse, bana da neyimi hatayla kalacağım burada kapandı. Hizmeti iyi de gözetti ortağımız. Bu biz yüzünün, biz yüzünün işini kılıp atkan diplomatlarımızdan kılığa işlerini medihleyimiz de gözetti bayanatçı ortağımız. Amerika Devlet Mahkemesi'nin, Koçlar Devlet Mahkemesi'nin bayanatçısı ortak olsun. Amerika'nın diplomatları şunda kılıp da kalmasın, başka devlet diplomatları mı şunda kılıp da görsetti ortak olsun. Başka devlet diplomatları mı şunda kılıp da görsetti ortak olsun. Eğer bunun tarihte misal kaldıysa, en içeri Cumhur diplomatları mı? Kampoçya'nın siyasi pahaliyetçileriyle, İndonezya'nın siyasi pahaliyetçileriyle görüşken miydi o? Azı Taliban'da karışmışlarla mı görüşü vardı da maşını müştah dünya var. Müştah dünya. Fransızya agenetleri buradan buran Amerika devlet mahkemesi bayanatçıdan sözdürdü nakıl keltüre. Bundan da gelin. Amerika diplomatları Şangan'ın Hong Kong demokratları ile görüşken şu günü. Yani Şangan korkucular kuruyor. Yani Cungu Presler kuruyor. Cen Jüpey diken Cungu Presler kuruyor. Demokratlar hem de Amerika soğudu sahası erbaplı bilen bu görüşken. Bu şu erbaplı bilen mi görüşken. Beyceğin Şangan'da vaziyet öz görüşünü çet el kuşlarının tesiri dün görüp Amerika Şangan işlerine kol saldığı da görse. Beyceğin Amerika Şangan işlerine Hong Kong işlerine kol saldığı da görse. Şangan Hong Kong şehir ahalisi ötküzüp bir işki karış duruşuyla başlayan namayiş bugün tekim o zor gülemlik namayişe yani demokratiye denep kalacağın namayişe ilan. Biz başta ne mevcuttuk? Şangan'da götürülgen hükümet karışı namayiş. Hazır bir yerde ne mevcuttuk? Tekim o zor gülemlik namayişe Şangan'daki namayiş demokratiye talep kılacağı namayış özgürlüğü.